Ya Rahman ya ey gol be gol zarent nevi ait Ben ki muştağım be didaret nemi ayi çera شمارم ای طبیب درد من بر سر بالین بیمارت نمی از فغانم این نمایم شکوه ها همسایه ها تو به پیش خواهر زن نمی آیی چرا هم نشین خار گشتی هم نشین خار گشتن بهر گلها آر نیست ای گلم بر دیدن خارت نمی بحر صغرایت علی بی مادری هم مشکل است بر تسلا بحر دل دارد نمی آیی چرا نام دادم ز خون دل جوابی هم نشد
نشد، ای فدای چشم بیمارت، نمی آیی چرا؟ گویا قاسم عروسی می کند در کربلا، نیست افسون بس سر و کارت علی، نمی آیی چرا؟ شب چو ماه از شرق میتابد تماشا میکنم، ماه من قربان رخسارت، نمی آیی چرا؟ نمی آیی چرا؟ با همه بی مهریت من عاشق روی تو ام، نازنین بر کوی زوارم، نمی آیی چرا؟ تنگ تبسو بو گزن مریضه خانم آدی نیچه دن ازای بردلار اونلار التماس دعا ایلدیلر که مریضیمیز وار التماس دعا ایلیبلر اونا بناهن بونلار ایلر dedim buradan gelbileri revane edeyek Medine'ye. Hanımın o bağlı kalan otaklarından bir yad edeyek, garibliğinden bir yad edeyek. Merize hanımın ki kapısına geleni məyus eləməz, heç kimi gaytarmaz kapısına. Senin de hala merizun var, arızı ziyaret var oldu. Hər bir dərdinə gəlir, hər dərdin var, yetin nəzərə, iltiması dua. Cəddə ahi daşa eylər əsər inşaəllam, göz yaşım olmayan şayan hədər inşaəllam. Bir xəbər var ki bu günlər ürəcim çox döyünür, yetişər namə bu gün ya
سحر ان شاء الله. Ay Müzevvin, o merhum Müzevvin'in şahkar şiirlerindendi. Kuruyan nehrlere su cine mümkündü gelen, bəxt yar olsa gedənlər gələr inşallah. Edürəm təkiyə əsayə, tozun allam bu evin. Allah heç qızı qərib eləmə, adamsız eləmə. Hamı gedib, bir mərizə xanım qalıb. O evin ki gəl get vardı, o evin ki qonaqlı evidi, alan hamı qapılar bağlanıb. Edərəm təkiyə əsayə, tozun allam bu evin. Bacı qardaş toyuna toz sökər inşallah. Süfrənin oğlu nübati mənim öz öhtəmədi cəddə, xonçasında xanım əmməm bəzər inşallah. Yandıram dudeyi ispənd ilə düşmən ürəcin, kur ola zillət ilə bəd nəzər inşallah. Kim mənə xəlat alıb toyda görüb şəhər meydirə, deyirəm Əkbər əvəz göndərər inşallah. Hə, indi xanımın müsibəti çox belə ağlamalıdır. Bu cavanlar ki bu şovqdan gəlirlər, məni məcbur eləyirlər beləncini oxuyam. Amma bundan bir yana istəyəm bir yavaş-yavaş zəmzəmə eləyək sənlə. İndi xanıma bir acadarı eləyək, ağlayaq. Aşağara mən bu həvəsdə qocalar. Səsini qoş mənim səsimə. Olsun olsun bu yaman gün keçər inşallah. Hər görəndə yuxuda Əkbər dərdim azalır cəddəm.
Her gece kaş eliye bir nezer inşallah. Ama da o cedde ölsem de haber vermesen ekberim. Niye bilmeye olmaya ta dideter inşallah. Ekberim ağlamaz ne. Ay kurbanım naleler. Bah bah bah. Ha. Siz alın, eğer mərizun var, giriftarı var, onlar giltiması dua eləyib, onlar yaddan çıxartmayın. Heyfdür gözlər səylə, mənə ağlamasın. Yetməsin gözlərinə bir xətər inşallah. Ali belə bazı qardaşlıq olmaz. Heç deməksən bir məriz bacımı qoymuşam qurbətdə. Evin abad zəvvar olaysan qəbrinə. Vəli Əkbər elə yaddan çıxadıb surami. Səmmələr inşallah. Ali bacın sənə qurbanayım. Ay səsümə qurban, bəh bəh. Sən buyur əmmələrim də deməsin ölməkimi. Sən buyur əmmələrim də deməsin ölməkimi. Bir zaman xoşdu qala bir xəbər inşallah. Hər bacının arzusu budur qardaş toyun görə. Ali elə otağın tozunu alıyam. Əsayə təkiyə eləyəm, siliyəm, süpürüyəm. Arzım budur toyu görən. Qorxuram bir mənə xatir toy beş gün yubana. Sən elə olmaya Leyla. Kədər inşallah. Ya Zəhra, ayrılıq dərdi çəkən cəddə xiyal atıyorlar. Dərdi hicr ömrü edər müxtəsər inşallah. Ya Allah, məni sən etməməzəm. Təb otumda yanıram. Təb gedər, tab gələr. Can dözər inşallah. Cəddə, dur əyaqə, tut əlimlə məni bir səhnə çıxart. Qəm təsəlla ilə dildən gedər inşallah. Cədə bir yuxu görmüşəm eləni cəran əməli əkbərim. Al bu dəns bənd ilə quşu var əv o gərdən bəndi. Ya Zəhra, gələr əlbəttə ələsim o zər inşallah. Neynə, ver təsəddüq füqəra əkbəri etsin nə dua. Sədəqə dərd o bəla qaytərər inşallah. Adı və qurbanayə. İbn Abad. Ay sənə qurban, fəqət qeyd qoy kənara ha. An bu dəst bəndilə quş varəm o gərdən bəndi.
Gələr əlbəttə ələ simozər inşaəllam Ver təsəddüq füqəra Əkbər yetsün nə dua Sədəqə dərd o bəla qaytərər inşaəllam Bu gecə bir yuxu gördüm sənə tərif eləyim Yaxşı təbirə ürək dincələr inşaəllam Cədə Sübh vəqtidi ayıldım yuxudan vəhşət ilə Düz çıxar çox yuxu vəqdim Səhər inşaəllam Cədə Qol boyu Gördüm ayılan bir günü mən Yuxuda xeyridir şəmso Qəmər inşaəllah Ayılan gün bir işarətdir atamla əmma Bir-birə can eşidib Can deyər inşaəllah Ya Zəhra Bir də bir də bir ulduzu gördüm Ruhun şadmur zəvi Bir də bir ulduzu gördüm Günalı bağuşa Dedim hətmən dil açıb südü əmər inşallah Ucadan ya Hüseyin Qurban olum sənə, səsindən müzakə eləmə fəqət Bir də bir ulduzu gördüm Günalı bağuşa Dedim hətmən dil açıb Südü əmər inşaəllah O dil açdığına qırmızı köynə geyinib Gördüm əlinin libası qırmızıdır Dil ki açdı Əyaq açsa gəzər inşaəllah Amma da Açdım ağuşimi dindirdim onu dinmədi Belə bildim Dil açıb naz edər inşaəllah Mən dedim bülbül ilə gül danışar min dil ilə Qunça əmma danışanmaz Gülər inşaəllam Cəddə Gərçi naz etdi Nə güldü Nə danışdı mənilə Ay dərdimə Dedim eylər anasın bəxtəvər inşaəllam Eybi yox Əgər Əli məni danışdırmək, mənə gülmək Eybi yox, əvəzində rubab xoşhalıdır, neynə Amma da sən Gördüm əsrət baxır, əmma Əli qoynunda rubab Yaralı, yaralı Hay ha Gördüm əsrət baxır əmma Əli qoynunda rubayam Səslənir qoysa qəzav o qədər inşaəllam Ya Zəhra Dedim axir hanı qasim Dedilər toy günüdür Anası xeymədə xələt biçər inşaəllah Ya Zəhra İstədim tazə ərusi Dedilər hiclədədir Ney ney Qan ilə zülfə
mercan düzer inşallah. Hocadan ya Hüseyin, İnşallah vedemiz olsun Medine'de. Beginin kenarında ağlıyor, onda Leyla'ya anamı gördüm, alıp zülfün eleye. Sen de gidin o kenara, ağla bakın bu dövü ha. Onda Leyla anamı gördüm, alıp zülfün eleyen. Hey deyir zahmetim olmaz, heder inşallah. Dedim ah hayır, nigaranım, mene bir söz de ana ana. Havasın mende olsun. Dedi tez başa yeter bu sefer inşallah. Dedim ekber dalsıcan, ne duası yok hayım, ona bacısı kurban. Dedim ekber dalsıcan, ne duası yok hayım. Ama da o dedi Kur'an oku yetmez zafer inşallah. Ay cevanan meclis haber aldı, ne olubdur dedi çok fikreleme. Sil süpür ekber otağı, gelir inşallah. Dedim ahir ürəkimi sür özüyle danışam, ekber edilen məriz bacım, qərib bacım. Dedim ahir ürəkimi sür özüyle danışam, şerde cevabım verer inşallah. Ya Hüseyin, eleni ceran oldu, eleni ceran oldu. Hanımın namesinden de okuyayım sana bir neçe ben iltiması dua. Ürenkde var Ali derdi nehanı suranı, götürdü namı yazdı. Bir ildi atam öl qəbiləm ayrılıbdı, xəbər yoxdu. Gecə də belə yuxumu görmüşəm, cəddə qoy bir namı yazı. Bir namı yazın babama, yollayaq görək babamdan nə xəbər vardı. Niyə mən belə yuxumu belə qarqaşıq görmüşəm? Ürəkdən var Ali, dərdi nəhan suğranı. Bacını görübsən qardaşdan gidəyəcə deyəndə. Gedib bu şəhrdən namo nişanı suğranı, bacın zələ qurban əli. Seymini devam eliyem Ali, anam ölüm, o dimen bir nevanı saymursa, Öceylikimdi gözünden salanı suğranı yayeliyem. Yaralı ya yaralı, ay sen süve kurban. Bah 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 bah, feyzimi aldı. Ali anam ölüm, Allah hiç kızın da
nəziz eləmiş. Hac burada nənəsi ölən olmaydı. Elə qız ola, oğlan ola, hamı yaman gündə nənəni çağırar. Dərdinlə niyə deyə Ali nənəm ölüb, nənəm ölüb, nənəm ölüb. O dümən bir nəvanı saymursa Öceyli kimdi gözündən salanı suğranı, yüreğim qəminə qurban xanım. Ali qonaqlıya belə bağlandı, yoxdu bir gələnim. Bəh, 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 məhalidir gələ bir mihmanı suğranı. Yüreğimi yandırmasam əl çəhmərəm səndən, suğra məclisin ağlamağı bu deyil. Ya Allah, ya Ali, Ali. Ya Zəhra, bilmiyəm bunu necə təhvil verəm sənə. Ali, çətin olur mənə bayram günü gözündən iraq, gözündən iraq. Ay aman, ay aman, ay aman, ay aman. Axı bayram olanda bacının gözü qardaş əlində olar. İbn Abad, bacımın təzir olar, qardaş evindən bayramlıq gələr. Bura bax, çətin olur mənə bayram günü gözündən raya. Ali, kimim qalıb ola hədiyə alanı suğranı. Yanıyam ay qardaş, yanıyam ay qardaş. Bura bax, İraq, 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 İraq. Məni qardaşsız eyləyibdi fələk. Küsüb, köçüb gedib hara aram canı suğranır. Əli, mən ki sənə pis bacı dörüdüm. Elə dedi, dedi, bir söz dedi, namədə bir şey yazdı, aləmləri yandırı. Əli, Əli, bilməyəm o bacı qardaşına çox eşq olanı. Görərsən bir qardaşına rahat olar, bacı elə pərvanə kimi dolanar onun başına. Elə dolanar onun başına, istəyər onu bir dilinlə dindirə. Gör axı qardaşın dərdi nə, mənə də belə pozğun gəlib evə. Küsübsə Allah'a xatir barış mən ilə, Ali, ay qarda. Yar Ali, yar Ali. Ay səsümə qurban, bəh, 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 bəh. Küsüb sən Allah'a xatir barış mən ilə, Ali. Nə, Əli day bayramlıq da istəmiyəm sən. Əqəlli namə yaz ey mehribanı suranın ay qarda. Əli bilən gər anama. Bilən gər anama. Gözündən raya cismimi mərəz ərdi. Ax, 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 ax. Ya Zəhra, Əli, rəyim gəlməyə da yox. Əli, sənin gözündən raya cismimi mərəz ərdi. Əli, daha gəlcəm, bacımı tanıyam mən sən, Əli. Əli,
olubdir rengi ruh zəfəranı suğranı. İnan ki sən gedən gəlmək bir yanıma, əli mərzi tək qoyanlar. Elə fəqət səni dünəm zəbanı suğranı. Əli rüqəyə canı düşməyir dilindən adın, adın olub belə verdi zəbanı suğranı. Əli cevab-ı namədə yaz bir görüm hələ necədir ki o nazənin böyüdən bağbanı suğranın. Ya Allah, babam belə mənə kəm lütf olub, nə illəti var? Əli, Əli, babam ki tez-tez mənə baş çəkərdi, halımı xəbər alardı. Ay mərizi olanla, ay dərdin günləri götürüb bura gələnlə. Babam mənə belə kəm lütf olub, nə illəti var? Qurban olum sənin bu göz yaşları, dönüb niyə daxı ruh-i rəvanı suranı. Əlindən öp əvəzimdə ona denən babacan, qalıb dalınca sənin yarı canı suğranın. Amma desə atasızın babacan ağzının dadı yolmur, acı alıb daxı dəhanı suğranın. Baba, qəra yazı qızı xoşdi, atası yad əzalan. Çıxır səmaya dilindən fəqanı suğranı. Baba, baba, əziz canı və qəsəb, gölüm üstür əzgərimi. Elə gölümüzdə Əli əzgərə lay lay calav ağlayam. Əziz canı və qəsən gönlüm üstür əsgərimi, yazın necədir o dörrə giranı suğranın, qutarıyam zəhmətimi. Baba iməkləyir danışır, ya əyaq tutub yerəyir, axı evdən çıxanda 6 aylıq idi. Ya Allah, o morğı xoş, bərin xoş, nəğmə xanı suğranı. Əzizimə Əli bir dəst libas göndərdim, hə, bağışlayın, buna çatdı cümanı suğranı. Əli, bir sifarişim də vardı əmməm Zeynəbə, buna mən çatsa, bibim Zeynəbə səlam yetir. Denən ki var sənə belə bəyanı suğranı. Əmma bibi gözündən iraq, qəddini bükübdü fələk, day sən görəndə öyrəm ay əmmə. Allahu Ekber. Bibi gözündən iraq, gözündən iraq, qəddimi bükübdü fələk. Allahu Ekber. Dönüb xəzanə olub xanımanı suğranı. Çağır özün bibim oğlanların nəvaziş elə, olardı aramara adı sanı suğranı. Əmmə, siz Allah bir nəfərə verməyin nişan olar. O bəd nəzərlər olub evi xanı suğranı. Hə, indi görək əmsiyə bəlfəzdə nə cür giləyir geləyəcək. Əmularım
sen benim dilimce elim ki ey kabilede şirejan suranın ama hiç ben demeyem ben yad eleyim ama da sen agalli özam oza gönder namuna ile gözü yolda kalıp diyor. Ey gülşen eş gül ziba Ali Ekber ey gülşen gül ziba Ali Ekber Yasrib gözelin Yusuf ele la ey gülşen eşke gül ziba Ali Ekber hamı dil ve kurban hamı hamı ba Ali Ekber bir de ey gülşen eşke gül ziba ey gülşen gül ziba Yasrib gözeli Yusuf Leyla Ali Ekber ey gülşen Yasrib gözelin Yusuf ele la Ali Ekber Allah mani mag yam da ohi oran tu shagan man ki okudum ah dilim arşadayam din her cümle bu her satrına geldim başı yandım برنامه دغم نن سورا بیر
mətləbi yoxdur. Hər bir sözü qüyad eləmək ruhimə oxdur. Amin, maşallah. Aşk olun, maşallah. Gözler bizi yan, an haberi yok di haber. Ey dümdü mural alt edep haya befaya var arz-ı selami o kızın hal-ı abaya senden eleyim dur veliya herde gelaya dur indi meri zabazu var ne sözün yaz koymur men göz yaşı cevap din sen özün yaz tekrar eleyim ne bu hali otaklarda baba aşkı fışanem tiri gəmə hər saniye hər ləzən şanem yâne Tabiq bu evin izzet-i şayanı var idi Suranı nəcəb görməli doğranı var idi Gəl get çoxudu daimi mehmanı var idi Bam o dər o divar nə qəm saya salıbdı Baba
yoxdur gələnindi, qapısı bağlı qalıb diyanlı. Gerçi baba hüsne nazarım var, lütfüz mene şamildi, hemişe haberim var. Baba gördüz şu merizem, size çok derdi sarım var. Ay baba, kem lütf olup icram, daşını gelbime vurduz. Na hoş anasız bir kızı gözlerden ayırdız ay baba. Yanarım ağlarım. Baba gördüz merzem beni yaparmadı. Ruhim kuş zindan yolub xəstə bədəndə. Nə ərziş var qalmağımın mülk vətəndə. Ey kaş apar eydüz bu qəra bəxti gedəndə. İstekli bibim Zeynep'e hem söhbet olardım. Ya ki baba yollarda ölüp rahat olardım. Aman garibli gelinden ayağım. Aman garibli gelinden Yeah.
həbsə ne ağır vuracaq. Habibi tək başım üstünə gəlsək bərin tədə. Habibi tək başım üstünə gəlsək bərin tədə. Şəfə verir xəstə cismimə mahəm verim cəddə. Gəlsək verim cəddə. Təbibi tək. Təbibi tək başım üstünə gəlsək verim cəddə. Bir də Təbibi tək əhsən gəlsək verin şəfə verir xəstə cismimə. Şəfə verir xəstə cismimə mahə ənvərin cəddə. Gəlsək verin cəddə. Qulaq as. Təbibi tək başım üstünə gəlsək verin cəddə. Təbibi tək başım üstünə gəlsək verin cəddə. Şəfə verir xəstə cismimə mahə ənvərin cəddə. Gəlsək verin cəddə. Təbibi tək başım üstünə. Təbibi tək gəlsək verin. Gəlsək verin cəddə. Bir də hamı dilbə vurma. Təbibi tək maşallah. Şəfə verir xəstə canımə. Şəfə verir xəstə cismimə mahə ənvərim cəddə. Gəlsək verim cəddə. Əgər başım üstələşəm əkbərin təbibanə. Məsihi tək tazə can verir bu məriz hicranə. Nə vəqd olur Yusufim gəlir İzzət ilə kənanə. Zibəs verir ruhin o mənə ruhi pərvərim cəddə. Gəlsək verim cəddə. Təbibi tək başım üstünə. Təbibi tək başım üstünə gəlsək verim. Gəlsək verim. Bir də təbibi tək gəlsək verim cəddə. Ay dilə qurba. Əkbərim. Şəfa verir xəstə cismimə. Şəfə verir xəstə cismimə. Mahı ənbəri. Rim cəddə. Gəlsək verim cəddə. Gögül quşu eyləyir həvəz çün o danəyə xalə. Salur ya şəbih edib firqəti məni mərdə bir pəra.
şahbari cadda homi can saçbari cadda tabibi hadi başım üstüne tabibi can can saçbari barim cadda bir de tabibi tak evin aba gel sak verin cadda şefa verir hastacısın ben şefa verir mah enveri cadda gel sak verin cadda ne olur düşer nolur edem bir de men nazar olur o hedelaraya nolur vuram bir de men şana kankili semen saya Nolurum bir de men şana kâkili semen sayı Ürekte olmaz dahi menin derdi digeri cadda Gelsek bari cadda Gelsek barim Tabibi tek başım üstünde hami Tabibi tek başım üstüne Gelsek barim Gelsek barim canda Bir de tabibi tek Tabibi tek başım üstüne Gelsek barim canda Şefa verer hasta cisimime Şefa verer hasta cismime Mahe Enver Mahe Enver Da gelsek Da gelsek verin Tanda Geçen gün Gelip edem gemli kalbimi Ekberim beni mesru Giden günden Ekberim beni Gözlerim olup kemlu Gəm bəstərində az qalıram qüssə mərk olam İndi bir ah çəksin, qutarım zəhmətini Bağ bəladə ya ki xəzan didə bərk olam Cəddə Ey şu nəşatımın qapısın bağladı fələk Vardır kimin vətəndə mənə eyləsin kömək Qərbəm ay Allah Adamsız Ya Zəhra Cəddə Qəlbim kimi bəla Qəlbi dəlmədi Qardaşlarım atam səfərə Getdi gəlmədi Ömrüm çaraq yaz qalır cəddə
de can sönen. Hiç bilmirəm niye böyle kaldım gara günə yanıyam ayalı. Acab gara vaxt oldum hiç bilmirəm niye belə qaldım qara günə. Qam şərbətini hey özümə mən içirdirəm. Nə halət ilə sən bilsən gün keçirdirəm. Cədə axır müsavirə dedən naməsi olar. Qurbət vilayətə gedən naməzi olan Allah ecimi öz şəhrinin qəribi eləmə. Heç qızı ya adamsız eləmə, ümidsiz eləmə. Amma da o müddət olur qalıb belə qoynumda əllərim. Bir gözün ne zahmeti var, yazmur ekberim, ölüyem ay cedde. Ucadan ne ya Hüseyin, kurbanım bu nalelere, kurbanım bu göz yancılarına. Cedde, müddet olur kalıp belə qoynumda əlləri. Axı bir kağızın nə zəhməti var, yazmır əkbərim. Yoxdur əlaqəsi mənə məndən yəqin doyur. Gər doymayı niyə belə bəs nagiran qoyub ayağına. Qəribəm o yaram var Xudaya, səni and veriyor bu mərizə xanımın edirəminə. İltimazı dua eləyiblər, məriz var, girifdar var. Nə qəd məriz, tiflin məriz evlərdə, bimarstanlarda var. Suğraq xanımın əli ilə dəklərinə dərman elə. Əmcədə mehnət hisarını neləyim sündürəm mura. Qəmlər yorub məni, oturam da duram mura. Səhnə qədəm qoyanda bələ səbrimi kəsir. Ya Zəhra, bağlı otaqları görürəm, dizlərimə süryanıyam ay cəddə. Abidən ya Hüseyin. Allahu Ekber. Fezimi almışam. Amma heyfim gəlir bu sözdən sənə oxum ya. Hər saniyə edir məni bu qüssə dil həzin. Görürəm boş evdə Əkbərimin əyləşən yeri. Şəhrin yanır çıraqları, evlər işıqlanır. Alar məxsusən akşam olanda qəriblərə çox əzər elər. Şəhrin yanır çıraqları, evlər işıqlanır. Əkbər otağına baxıram, qəlbim otlanır. Allahu Ekber. Şəhrin yanır çıraqları, evlər işıqlanır. Amma Əkbər otağına baxıram, qəlbim otlanır. Cəddə. Mehnət qəvi.
Elə bu əyləşənlər səslərin qoşsun mənim səzimə. Mehnat qəbi zəifəm özüm qalmayıb dözüm. Tənha mənə himayət edir ağlayan gözüm. Aman qəribli gəlinlər, aman nənəzli gəlinlər, aman adamsızlı gəlinlər. Çatamıram ay dərdi olanlar, sübeyləyincə çox gecəcəddə yatamıram. Ölüyəm ay qarda, əli qərib acı amay. Ruhimiz ruhi sırabı da bədənim ki çotabı da tardı. Sübhə kimi çalıqlayıram rəxdi xabidə. Bağı qəmin qanadısınan əndəlibiyəm. Cəddə nisgil budur ki öz evimin mən qəribiyəm. Qəribiyəm نسألك اللهم وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم أبي الحسين المظلوم يا الله يا الله يا الله يا الله پروردگارا اللهم إنك درگاه و گوزانه ناومید سینلر قیترم مریض خانم آند وریو نگد مریض سفل مریض evlerde بیمارستانlarda var مخصوصاً اولار اینکه التماس دعا الیبلر بسترلرم مبارکلر خدایا بو سینه ورانlar اخشیانlar اغلیانlar اولار که özlerin اغلیانlara قشتلر هر حوائز شریعلر vardı خانم سورا علیلن دردlerine درمان الر پروردگاران بو گلن قدملری کربلای زوار اله گلن قدملری پل صراط ده ترسان اله بو جمع نامرده محتاج اله بو جمع نسونه یمان یلستیرمه خدایا امام زمان ظهورنده تعجیل نایت اله امام زمان بیزلردن راضی و خوشنود اله روح پرفتوه سیدی شدا شاد و جمع نباطن و شاد